Ailə xoşbəxtliyini qoruyub saxlamağın 6 sirri. 1. Heç vaxt xəyanət etməyin. Ərinə dəfələrlə xəyanət etmiş qadınlar, qadınlarının aldadan kişilər belə həyatlarının sonunu tək başa vurduqları üçün xəyanətə görə özlərini bağışlamırlar. 2. Həyat yoldaşınızın həmişə yanında olun. Uğurlu ailə, həyatının sirri bütün işlərdə həyat yoldaşının yanında olmaqdır. 3. Üstünə səs qaldırmayın. Ailə daxili münaqişələr, ailələrin boşanmasına səbəb olan amillərin siyasında birinci yerə gəlir. Buna görə də çalışın aranızda, konflikt baş verdiyi zamanlarda həyat yoldaşınızın səsinizi qaldırmayın. 4. Həyat yoldaşınıza ona qarşı hiss etdiyiniz duyğularınızı bəlli edin. Əgər qadın ərinin onu xoşbəxt etməsini gözləyirsə, o zaman onun özü əri xoşbəxt etməyinə çalışmalıdır. Qarşındakına xoş duyğular bəsləmək və onu sevdiyini bəlli etmək xoşbəxt olmaq üçün istifadə edilən sehirli sözlərdəndir. 5. Bir-birinizə qarşı diqqətli olmağa çalışın. Boşanmalarının sayının artmasına səbəb olan amillərdən biri də ər-arvaddan birinin digərinə qarşı yetərincə diqqət göstərməməsidir. 6. Qarşınızdakına faydalı olmağa çalışın. Ailənin uzunömürlü olmasının səbəblərindən biri də ər-arvadın bir-birinin işinə qarşı hörmətlə yanaşmasıdır və onun fəaliyyətində faydalı olmaqdır. Bəzən insanlar ətrafdakılara qarşı faydalı olmağa çalışırlar, amma öz yaxınlarındakı adama faydalı dəymir.